Yəqin ki, dünən siz də kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə çox maraqlı bir video ilə qarşılaşdınız. Bizim həmvətənimiz və əslən Qərbi Azərbaycanlı olan Telman Qasımov İrəvanın tam mərkəzindən bir video çəkib paylaşıb. Bilirəm ki, hamımıza maraqlıdır bu hadisə necə baş verib, ümumiyyətlə nə baş verir, bəli. Elə ona görə də hal-hazırda telefonla Telman Qasımovla bir bağlantımız var. Qeyd edirəm ki, hərbi siyasi ekspertimizdir. Telman bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir, xoş gördük. Necəsiniz? Çox sağ olun, yaxşı olasın. Biz sizin səsinizi eşitməkdən çox sevinirik və tamaşaçılar da böyük səbirsizliklə sizdən açıqlama gözləyir. Nə baş verir, Telman bəy? Danışın, özünüz danışın. Çünki dünən sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrində bu video o qədər tirajlandı ki, bizim hamımızın marağına səbəb oldu. Buyurun, söz sizdə. Bəli, bu oldu dünən, bu hadisə həqiqətən də belədir. Nəinki Azərbaycanda, hətta bu mənim tərəfimdən yayılan bu görüntü bütün Ermənistanı qatdı bir-birinə. Çox böyük kampaniya başladı mənə qarşı. Düzdür, bu hadisələr baş verənlərin bu fonunda mənim yəni missiyam sülh missiyasıdır. Yəni mən gedib orada Ermənistanda hər hansısa bir mənfi hərəkət və yaxud da ki Ermənistan əleyhinə bir hərəkət eləməmişəm. Əsas məqsədim buydu ki, keçən il dekabrın 12-sində, əgər xatırlayırsınızsa da, Xankəndi-Laçın yolunda biz bu aksiyanı keçirdəndən sonra mən ermənilərin özünə də müraciət elədim ki, bilirsiniz də mənə qarşı çox böyük kampaniyalar başladılar. Çirli kampaniya başladı. Mən onlara da dedim ki, yəni söz verirəm sizə ki, mütləq gələcəm mən İrəvan, özü də gələcəm. Öz doğulduğum boya başa çatdığım məhlənin də belə ziyarət edəcəm. Və elə də elədim. İndi hansı ayda oldu, hansı gündə oldu, düzdür, mən bunu tam açıqlamayacağım. Amma fakt ki, budur ki, dediyim, verdiyim vədi, həyata keçirdim, getdim. O şəhərin mərkəzində öz məhləmizdə oldum. Özü də görürsünüz, görüntüdə bizim məhləmizdir, bizim binamızdır. Bizim evə binaya girəcək, yəni blok deyirlər, adres deyirlər. Oradan daxil oluram. Tam evə yuxarıncı, axıncı mərtəbəyə qalxıram, qapımızı gördüm. Yəni, ümumiyyətlə, gördüklərimin fonunda elə bir böyük bir mən dəyişiklik görmədim. Yəni, 35 il bundan öncə tərk eləyib öz vətənimi, öz məskənimi çıxıb gələndən sonra elə böyük bir qlobal dəyişiklik mən görməmişdim. Yəni, eyni, demək, həmin o bina, sanki 35 il binaya var, o məhliyə heç kim əl dəyməmişdi. Necə var, elə də qalmışdı. Yəni, çox belə ürək ağrıcı bir hisslər keçirdim mən. Təsəvvür edin də, 35 il tərk elədiyin bir məskəni gəlib yenidən ziyarət edirsən və özüdə ki, sanki elə bilən ki, məhləmiz də darıxmışdı, belə yazıqlaşmışdı olmadığımıza görə. Bu formadaydı. Buna görə də, yəni, o olduğum o dövrəzdə çox təsirlər olsun ki, mənə vaxt az ayrıldı. Çünki mən çox xahiş elədim ki, mən mütləq olum da. Heç olmasa ən azından gedim, öz məhləmizi ziyarət edeyim, görüm, qapımızı görüm. Çox təsirlər olsun ki, vaxt azlığından çox az oldu. Amma getdim, ziyarət elədim. Şəhəri gördüm. Gördüklərim məni həm demək olar ki, sevindirdi ki, mən gəldim, gördüm. Digər tərəfdən kədərləndirdi ki, şəhər demək olar çox bərbat bir vəziyyətdədir. Xüsusən də 44 günü müharibədən sonra baş verən baxıların fonunda şəhər sanki belə bilsiz nə bu. Arada deyirəm ki, Hindistanı xatırlatdı. Hindistanın bəzi o əyalətləri var. Bax, o bir vəziyyəti, küçələr, küçə alverləri, bu yaşlı insanlar. Belə bax, gün ərzində 2 dəfə işıq söndü, siz təsəvvür edin. Lapo 91, 92, 93-cü illəri xatırlatdı mənim Bakının, Azərbaycanın xatırlıysa da gün ərzində 2 dəfə işıqımız söndü. Bax, eyni vəziyyət, bax, eyni vəziyyət, inanın. Yəni, heç kimin ağına gəlməzdi ki, mən dedim ki, baxmayın da, indi baxırıq bu videolara, görüntülərə, bəlkə müasirlik, amma tam şəhərin mərkəzindən kənara
Yani bile bir balaca da yani merkezden kenarlaşanda görsen ki vəziyyət heç də o deyilən kimin deyil. Ona görə də yani bax mənim o öz doğma məhəlləmə səfər etməm mənim üçün belə hesab edində çox belə durur belə çox belə nə deyim eyvallah. O hissləri sadəcə olaraq yaşamaq lazımdır. Düz heç kimi hazırlamaram ki o hissləri yaşasın, o cür bir həsrətli bir hisslə yaşasın. Amma indi mən sözlə onu ifadə edə bilmirəm. Çox çətindir. Bilirsiniz, zamanında burada yaşayasan, doğmaların bu demək, bax, bu bir vəziyyətdir. Getdim və indi siz özünüz də götürdünüz. Düzdür, çox böyük bir kampaniya başlayıblar hal-hazırda. Ermənistanın təhlükəsizlik xidməti, Milli Təhlükəsizlik Xidmətinin verdiyi o bəyanat, nə bilim, medianın, televiziyanın baskıları ki, güya ki, məni xüsusi Azərbaycandan qüvvələr gətirib məni oraya çıxardı. O yalandır. Bunlar hamısı iftiradır. Mən rəsmi getməmişəm, mən səhədi keçməmişəm, yəni o keçid məntəqələrini keçməmişəm. Pasportuma heç bir möhür də vurulmayıb. Sadəcə olaraq iki nəfər uzun illər tanıdığım və əlaqədə olduğum keçmiş Ermənistanın Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarıdır. Çox yaxın münasibətlərimiz var. Bəli, onlar indi təqaüddədirlər, düzdür çalışmalarsa da. Bəli, onlarla, yəni onların vasitəsilə olubdur. Amma onlar mülki adamlar da hal-hazırda işləmirlər. Yəni Ermənistan tərəfin verdiyi məlumatlar kimin deyil. Yalandır, şərdir, böhtandır. Bugün indi baxıram ki, güya ki deyirlər, mən quru yolla keçməmişəm. Xüsusi charter reysi ilə uçmuşam İrəvana. Yəni, bax, bu cür bu... Bəli. Təşəkkür edirik ətraflı məlumat üçün. Bilirsinizmi, mənim ən belə qulağımda sırğa elədiyim söz hansı sözünüz oldu? Siz dediniz ki, bəli, mən söz vermişdim, mən İrəvana gedəcəm və mən getdim. Mən elə düşünürəm ki, Qərbi Azərbaycanlıların belə bir xüsusiyyəti var ki, onlar söz verdilərsə mütləq eləyirlər. Ona görə də sizə eşq olsun. Mən sizə can sağlığı, uzun ömür arzu edirəm. Bütün Qərbi Azərbaycanlılara sizin timsalınızda, sizin simanızda o arzunu, o diləyi bildirirəm ki, öz tarixi torpaqlarınıza, dədə-baba yurdunuza qayıda bilərsiniz. Bəli, biz bunu istəyirik, bunu arzu edirik və əminik ki, qısa zaman ərzində bu fantastik arzu da reallaşacaq. Necə ki, digər arzularımız reallaşdı.